Türkiyədən Ukraynaya qayıdan Azov komandirləri tezliklə yenidən cəbhəyə yollana bilərlər. Bu barədə Ukrayna Milli Qvardiyasının komandiri Aleksandr Pivnenko bildirib. Onun sözlərinə görə bununla bağlı heç bir qadağa olmayıb. Onlar da hazırlıq keçirlər və hamı kimi tapşırıqları yerinə yetirəcəklər. Mənim üçün belə bir qadağa yoxdur ki, desinlər kimsə döyüşür, kimsə yox. Üstəlik kimin döyüşəcəyinə mən qərar vermirəm. Onların qayıdışı cəbhədə yaranan vəziyyətdən asılıdır, deyə Aleksandr Pivnenko qeyd edib.